Rusya Prezidenti Vladimir Putin Ukraynada müharibəyə son qoymaq üçün Afrika liderleri tərəfindən irəli sürülmüş sülh təklifinə hörmətlə yanaşdıqlarını da onu diqqətlə nəzərdən keçirəcəklərini bildirib. Putin həmçinin Afrikada təhlükəsizliyin gücləndirilməsi məqsədilə qitəyə ərzaq tədarükü ilə yanaşı silah təchizatının da həyata keçiriləcəyini, region dövlətlərinin hüquq mühafizə və kəşfiyyat orqanları ilə daha sıx əməkdaşlıq qurulacağını deyib. Afrika qitəsi həqiqətən də yeni güc mərkəzinə çevrilməkdədir. Onun siyasi və iqtisadi rolu həndəsi silsilə üzrə artır. İndi Afrika özünün əsas maraqlarına daxil olmayan problemlərin həllinə belə yardım etməyə hazırdır. Məsələn, bir sıra Afrika ölkələri tərəfindən Ukrayna böhranının həlli üçün irəli sürülmüş təşəbbüsü götürək. Biz sizin təşəbbüslərinizi hörmətlə qarşılayırıq və onları diqqətlə nəzərdən keçirəcəyik.